Vladimir Putin Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın vasitəçiliyi ilə Ukraynalı həmkarı Vladimir Zelenski ilə görüşəcəyini ümid edir. Rusiya liderinin indi buna çox ehtiyacı var. Xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullahzadə deyib. Ekspert xatırladıb ki, Putin əvvəlki mövqeyindən fərqli olaraq indi Ukrayna ilə danışıqlara daha açıq olduğunu Erdoğana söyləyib. Görünür, Kreml Ankara ilə bu məsələdə dialoqdadır. Bu isə o deməkdir ki, Moskva dialoqun bərpası müqabilində Kiyevin müəyyən şərtləri ilə razılaşa bilər. Ukrayna ordusunun Xersonda uğurlu eks-hücum əməliyyatı, Rusiyadakı səfərbərliyin müsbət nəticələnməməsi, Kremlin daxilindəki fikir ayrılıqları Putini çıxış yolu axtarmağa sövq edir. Eyni zamanda Putin Zelenski ilə görüşmək üçün 20-nin İndoneziyada keçiriləcək sammitinə də fürsət kimi baxa bilər.